Salam dəyərli kanal izləyiciləri, dəyərli valideynlər, mən Tural müəllim bu günləri liseyə hazırlaşan şagirdlərimiz üçün, sizlərin övladları üçün testlər izah eləyəcəm, sınaqlar izah eləyəcəm. Bu mənə çoxdan müraciət olunurdu ki, liseylərə hazırlıq üçün videolar çəkin. Bəli, bu gündən inşallah kanalda Dənət liseyinə hazırlaşan şagirdlərimiz üçün, digər şagirdlər üçün də həmçinin bu suallardan istifadə edə bilər, sınaqlar olacaq. Bura məntiq və riyaziyyat daxildir. Sizlərdən bir dənə ricam kanala abunə olmağınızdır, videonu bəyənib paylaşmağınızdır. Və onlayn qruplara qoşulmaq üçün 073-367-3222 nömrəsində yaza bilərsiniz. Qeyd edeyim ki, dərslər həm fərdi, həm də qrup şəklində keçirilir liseylərə hazırlıq. Hal-hazırda endirimdir və siz bu endirim kampaniyasını istifadə edə bilərsiniz. Dərslərə qoşulmaq üçün ekranda göstərilən nömrəyə WhatsApp-da yaza bilərsiniz. 073-367-3222 nömrəsində yaza bilərsiniz. İndi isə keçirik suallara. Baxırıq birinci suala. Birinci sual məntiq sualıdır. Armud almadan ağırdır. Gəlin yazaq. Armud almadan ağırdır. Yazıram. Armud ağırdır. Yəni, böyük işarəsi o demək ki, armud almadan ağırdır. Limon armuddan yüngüldür. Burada da armud ayrıca yazıram. Ha, ayrıca yazıram, armud limondan yüngüldür, ağırdır. Yəni, limon armuddan yüngüldürsə, o zaman armud limondan ağır olur. Armud həm almadan ağırdır, həm də limondan. İndi bizə deyir, alma ağırdır, yoxsa limon. Almanla biz limon arasında heç bir əlaqə tapa bilmirik. Hər ikisi armuddan kiçikdir. Deməli, bunu tapmaq olmaz. Düzgün cavab D variantı olacaq. Baxırıq ikinci suala. 60 metrlik taxta parçasını 12 bərabər hissəyə böldülər. Taxtanı neçə yerdən kəsdilər? Bax, burada diqqətli olur. Burada da məntiq var. Bəzən çalışıb 60-ı 12-yə bölürlər. Sonra alınan cavabdan bir çıxırlar. 60-ı burada 12-yə bölmürük. Əgər desəkdik ki, 60 metrlik parçanı 12 metrlik hissələrə ayırdıq. Birinci 60-ı 12-yə bölüb hissə tapardıq. Sonra kəsim tapanda da hissədən bir çıxırıq. Yəni, 5-dən bir çıxardıq. Lakin burada metr sözü yoxdursa, yəni sadəcə deyir 12 hissəyə ayırım. Burada 60-ın heç bir rolu yoxdur. 12 hissəyə ayırım. 12 hissəyə ayırmaq üçün gərək biz 11 dənə kəsməliyik. Yəni testimizin düzgün cavabı C variantıdır. Baxın, məsələn, burada yəni taxtanı istənilən bir ölçüdə kəsə bilərsən. Sadəcə bunu 12 hissəyə ayırmaz. 12 hissəyə ayırmaq üçün 11 dəfə kəsməlisən. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Biraz uzadaq taxtanı. 11. 11 dəfə kəssən 12 hissə olacaq. Fikir verin. Deməli, burada testimizin düzgün cavabı olacaq 11C variantı. Üçüncü sual, bu məntiqdən əməllər mövzusu, qeyri-aşkar operatorlara aiddir. Burada qayda odur ki, birinci və burada bütün nümunələrdə olan hər birində özünü doğrultmalıdır. Eyni olmalıdır. Məsələn, 6-la 7-dən 24 necə almaq olar? Vurma əməlindən. 6-nı 7-yə vuranda 40 gəlir. Biz cavaba tərsini yazmışıq 24-ü. 5-i 3-ə vuranda 15 eləyir, biz cavaba tərsini yazmışıq, yəni 51-i. 4-ü 3-ə vuranda 12 eləyir, biz cavaba tərsini yazmışıq, yəni 21-i. 3-ü 4-ə vuranda 12 eləyir, biz cavaba tərsini yazmışıq, 21-i. Beləliklə, A variantı düzdür. Baxırıq 4-cü suala. 2 nöqtə arasında məsafə 3 cm-dir, düz xətt üzərində. 6 nöqtə arasında məsafəni tapın. 2 nöqtənin bir aralığı olur. Baxın, bir dənə aralıq olur, düzdür. Ona görə biz yazacaq, bir aralığın qarşısına yazacaq 3 cm. 6 nöqtənin də 5 aralığı olar. Gəlin, siz şəkildən göstərək. Yəni, ərəb 6-dan 1 çıxırıq da. Və 6 nöqtədir, düzdür. Bunların neçə aralığı var? 3, 4, 5 aralığı var. Yəni, 6 nöqtənin də 5 aralığı var. Bir aralığımız 3 cm-dirsə, onda 5 aralığımız nə qədər olar? 5-i vurarıq 3-ə, eləyər 15. Yəni, 4-cü sual, düzgün cavabı A variantı olacaq. Baxırıq 5-ci suala. 5-ci sualda, deməli, burada bizə 3-lə 1-dən 8 alınıb, 12-lə 2-dən 1 alınıbdır, 2-lə 2-dən 6 alınıb. Bu da, yəni buradakı 8 bizə nəticəni göstərir. Belə, yəni 8 nəticəni göstərir, bir nəticəni bu şəkildə də ola bilər və yaxud 3-dən də birlikdə istifadə edə bilərik. Burada 3-ünü birlikdə götürübdür. Belə ki, bu ədəd şəkil münasibətlərinə aiddir. Dairələrdəki ədədlərin hasilləri 24 olur. 3 vuraq 1 vuraq 8, 24 olur. 12 vuraq 2 vuraq 1, 24 olur. Ondan sonra 2 vuraq 2 vuraq 6, yenə 24 olur. Beləliklə, biz burada 6 vuraq 2, 12. 12-ni nəyə vuranda 24 edir 2-yə?
Deməli, düzgün cavab B variantı olacaq. 6-cı sual. Deməli, Nigar bütün misalların 4-də 3-ünü həll etdikdən sonra məlum oldu ki, 18 misal həll olunubdur. Digər daha neçə misal həll etməlidir? Deməli, 4-də 3-ünü həll edib, bu 18 misal olub. Yəni, biz tapmalıyıq ki, 4-də 3-ü 18 olan ədəd tapmalıyıq. Yəni, nəyin 4-də 3-ü 18-dir? Biz birinci onu tapmalıyıq. Və buradan da hissəsinə görə ədəd tapanda ədədi kəssin, surətinə bölüb, məxrəcinə vurursan. Beləliklə, Nigarın həll etməli 24 dənə sualı var. Bax, bu Nigarın həll etməli sualı 24 dənə sayılır. Bəs bunun da 18-ini həll eləyibsə, onda daha neçə tapşırığı qalıb? 24-dən 18 çıxarıq, 6 dənə tapşırığı həll etməyib. Düzgün cavab 6 olacaq. Və yaxud, bax, məsələn, hissələ də göstərmək olar. Bax, mən 4 hissə çəkirəm, bunun 3-ünü rəngləyirəm. Və burada 18 dənə misal olubsa, 18-i 3-ə böləndə, onda deməli, bir hissəmiz 6 dənədir. Bu 18 dənəsini həll eləyib, bir dənəsini həll eləməyib. Burada 6 yazsaq, deməli, ümumi 24 bizim tapşırığımız var. Bunu da 18-ini həll edibsə, demək 6 dənəsini hələ həll etməlidir. Bizə desəkdir, Nigar cəmi neçə tapşırıq həll etməlidir, onda 24 olar cavab. 18-ini həll edibsə, 24-dən 18 çıxırıq, yerdə 6 qalır. Növbəti suala baxırıq. 3 kilometr üstə gələk 7 saat bərabərdir sual. Aha, indi burada biz diqqətlə baxsaq, cavabları nə ilə kilometrlə saatı toplamaq olmaz. Fərqli-fərqli ölçü vaidlərdir. Kilometr uzunluğu ölçü vaiddir. Saat isə zaman ölçü vaiddir. Bunları toplamaq olmaz. Yəni, burada düzgün cavab tapmaq olmaz. A variantı olacaq. 8-ci sual. Yenə məntiqdən qeyri-aşkar operatorlara aid olan bir sualdır. 3-lə 4 və 25-dən 50 alınıbdır. Və burada indi məsələn 3-lə 4 və 25-dən 50 alınıb, 1-lə 4. Buradakı ədədlərin 3-lə 4-ü, 3 bucaqdakı ədədləri kvadrata qaldırıb, 3-ün kvadratı üstə gələk, 4-ün kvadratı 3-ü 2 dəfə özünə vuranda 9, 4-ü 2 dəfə özünə vuranda 16 eləyir, 9-la 16-ın toplayanda 25, 25-in üzərinə 25 gələndə 50 eləyir. İndi baxırıq bura, 1-in kvadratı üstə gələk, 4-ün kvadratı, üstə gələk 16. Fikir verin. Bu da 33 eləyir. 1-in kvadratı 1, 4-ün kvadratı 16, 17-in üstə 16 gələndə 33 eləyir. İndi burada da 2-nin kvadratı üstə gələk 3-ün kvadratı eləyir 13, üstünə də 12 gələndə 25 olur, yəni C variantıdır. Baxırıq 9-cu suala. 9-cu sual ədəd şəkil münasibətlərinə aid olan bir sualdır. Deməli, burada üzbə-üz gedib. Baxın, 6-dan 35 alınıb, 5-dən 24 alınıb. İndi 8-dən nə alınır, onu biz tapacaq. 6-dan 35 necə alıb? 6-nın kvadrata yüksəldib, 1 çıxıb, 35. 5-dən 24, yenə eyni qaydadan. 5-in kvadratından 1 çıxıb, 24 alıb. Nəticədə biz 8-in kvadratı 64-dən 1 çıxacaq. Düzgün cavab 63, yəni B variantı olacaq. Baxırıq 10-cu suala. Teplohodun öz sürəti çayın axma sürətindən 13 dəfə çoxdur. Teplohod çayın axınına qarşı 3 saata 8 kilometr yol gedərsə çayın sürətini tapın. Deməli, çayın sürəti teplohoddan azdır da, tənlik quracaq. Həmişə bir mənalı olaraq sürəti az olanı, qiyməti az olanı x qəbul edirik. Çayın sürəti x olacaq, o zaman teplohodun sürəti olacaq 13x. Çünki teplohod çaydan 13 dəfə sürəti çoxdur. İndi axına qarşı sözü varsa, biz burada x-ları bir-birindən çıxacaq. Yəni, 13x-dan x-ı çıxacaq. Bəs neçəyə vuracaq burada 3-ə? Çünki 3 saat yol gedib və 108-ə bərabirləyəcəyik. 13x-dan x çıxanda, axına qarşı deyəndə x-ları çıxırıq. Sürət azalır. Çay elə bil, teflohota mani olur. Əgər axın söz olsaydı, x-ları toplayardıq. 12x-ı 3-ə vuranda 36x bərabərdir 108 eləyir. Buradan da x-ın qiyməti 3 olur. Eləliklə, çayın sürəti 3-dür, aparıb yerinə qoyuruq. Əgər teplohodu soruşsa, 3-13-ə vurardız, 39 olardı. Çay soruşduğu üçün cavab 3, C variantı olacaq. Növbəti sual tənlikdir. Deməli, biz bu tənlik həlləmək üçün əvvəlcə bir balaca sadələşdirmə aparaq. 13-dən 9 çıxanda burada eləyir. Deməli, 9 eləyir. Deməli, burada əvvəlcə 13-dən 4 çıxırıq, 9 olur. 186-nı 2-yə böləndə 93 olur. Burada 93 qalır. İndi ardınca biz nə edəcəyik? Artıq buraları silək. 4-2 düşün.
Deməli, ondan sonra 93-dən, bax, bu 9-u çıxacaq, arada çıxış işarəsi var, eləyəcək 84, ardınca nə eləyəcək? 84-ü, baxın, bu 7-yə böləcək, misalı sadələşdiririk də, eləyəcək 12, ondan sonra 12-dən bu 8-i çıxacaq, 12-dən 8 çıxanda, deməli, eləyir 4, ondan sonra 4-ü bu 25-ə vuracaq, eləyəcək 100, yəni arxadan əvvələ doğru gedirik, ondan sonra 103-dən həmən 100-ü çıxacaq, buranı da siləcəyik. Yerdə qalacaq 3. Ondan sonra 93-ü böləcəyik 3-ə. 93-ü 3-ə böləndə eləyir 31. Qalanı asaddır. Artıq biz mötərizənin içərisində daxil olduq. Yəni elə bir 2x də gəlir 31-ə bərabərlədik. Buradan da 2x 30 olur. X bərabər də 15 olur. Yəni ki, elə bir tənliyin ətrafını təmizlədik. Nəticədə bu mötərizəyə nəticəyə daxil olduq. X 15-dir. Bizdən də tənliyin kökünün 2 qatını istəyirsə, 15-i təzdən 2-yə vuranda cavab 30 eləyəcək. Yəni, burada D variantı düzgün cavab sayılır. Növbəti suala baxırıq. Deyir, fərqli ədədi göstərin. Bu məntiqdir artıq. Burada hər bir ədədin kvadratı yanında yazılıb. Baxın, 4-ün kvadratı 16, 7-nin kvadratı 49, 9-un kvadratı 81, 8-in kvadratı 64 eləyir. Yəni, kvadratı yanında yazılmayan ədəd verilibdir. 12-də cavab deməli olacaq. Burada C variantı düzgün cavab olacaq. Ondan sonra baxırıq digər suallara. 13-cü suala. 3 ardıcıl cüt ədədin cəmini 3-ə vursaq, 108 alırıq, ortancıl ədəd tapın. Biz əvvəlcə bu 3 ardıcıl cüt ədədin cəmini tapmaq üçün nə 3-ə vuranda 108 eləyir? Onu tapmalıyıq. 108-i 3-ə bələri 36 olar. Deməli, bu ədədlərin cəmi 36-dır. Sonra 36-nı 3 yerə böləcəyik 12. 3 dənə nöqtə quracaq. 12 bu ədədlərin ortasında yazılacaq. Yəni, ədədlərin cəmini onların sayına bölür. Elə bir ədədi orta tapırıq da. Belə bir üsulda rahat edə bilərik. 36-nı 3-ə böləndə 12. 12-dən əvvəl gələn cüt ədəd 10. 12-dən sonra gələn 14-dür. Bizdən ortancıl ədədin yarısını istəyirsə, 12-nin elə bir yarısını istəyir. Düzgün cavab 6 olacaq. Baxırıq növbəti 14-cü suala. Bu isə ardıcılığa aid olan sualdır. Ədədlərin burada 3-ə vurub 1 çıxıbdır. Baxın, 1-i 3-ə vuranda 3, 1 çıxanda 2, 2-ni 3-ə vuranda 6, 1 çıxanda 5, 5-i 3-ə vuranda 15, 1 çıxanda 14. Demək, axırda 14-ü 3-ə vurub 1 çıxacaq, cavab olacaq 41 D variantı. Sonra baxırıq 15-ci suala. 15-ci sualda isə bu yenə qeyri-aşkar operatorlardır. Burada ədədləri toplayıb üzərinə 1 gəlibdir. 11 ilə 12-ni toplayanda 23 eləyir, üzərinə özümüzdən 1 gələndə 24 eləyir. 12 ilə 13-ü toplayanda 25 eləyir, üzərinə özümüzdən 1 gələndə 26 eləyir. 13 ilə 14-ü toplayanda 27 eləyir, üzərinə özümüzdən 1 gələndə 28 eləyir. Belə B variantı düz cavab sayılır. 16-cı sual. Aralarında məsafə 420 km olan şəhərdən qarşı-qarşı 2 maşın yola düşür və onlar 3 saat sonra görüşürlər. Maşınlardan birinin sürəti 62 km/saat olarsa, digər maşın sürətini tapın. Qarşı-qarşı hərəkətdə avtomobillərin sürətlərini toplayıb zamana vururuq. Bu, bizə ümumi məsafə verir. Deməli, burada nə edəcəyik? Əvvəlcə 420 km-i böləcəyik 3-ə və avtomobillərin sürətlərinin cəmini tapa bilərik. Yəni, V1 üstə gələk V2 bərabər olur 140-a. Burada da avtomobillərdən birinin sürəti var 62-dir. Deməli, o birinin sürətini rahat tapa bilərik. 140-dan 62 çıxarıq. İkincinin sürəti olar və burada sürəti göstərir. Sürət V hərfindən işarələnir. Deməli, 78 olar. Düzgün cavab C variantı olacaq. 17-ci sual yenə məntiqdir. 17 İtalyan alimi Fibonacci-nin adından bağlıdır. Fibonacci arıcılığıdır. İlk 2 ədədin cəmi 3-cünü verir. Baxın, 1 ilə 2-ni toplayanda 3 verir. 2 ilə 3-ü toplayanda 5 verir. 3 ilə 5-i toplayanda 8 eləyir. İlk 2 ədədin cəmi növbəti ədədi verir. 5 ilə 8-ini biz toplayacaq, deməli cavab 13 olacaq, D variantı. 18. Baxırıq 18-ci sual. Bu, ədəd şəkil münasibətlərinə aiddir. 6-nı vururuq 4-ə və 2-yə 48 eləyir. Burada 2 ədədi yazılıb, hasilləri 48. Burada da 12, 4, 1. Bəlkə yaxşı düşmürsə, ona görə yazıram. Yenə 12-ni 4-ə və 1-ə vuranda 48 eləyir. Deməli, 16-nı 1-ə vuranda, burada 16-dır, 1-dir. 16 eləyir və onu nəyə vuranda 48 eləyəcək? 3-ə. Deməli, burada axtardığımız ədəd C variantı 3 olacaq. 19-a baxırıq. Deyir, fərqli şəhəri göstərin. Bakı, Gəncə, Sumqayıt, Şəki. Deməli, burada paytaxt amilinə görə Bakını götürərik. Düzgün cavab
Bakı şəhəri olacaq A variantı. Ondan sonra baxırıq 20-ci suala. 20-ci sual. Katerin çayın axınına sürəti 22, çayın axınına qarşı sürəti 14-dür. Çayın sürətini tapın. Əgər Katerin axın və axına qarşı sürəti veribsə, çayın sürətini tapanda axınla axına qarşı sürəti çıxıb 2-yə bölməliyik. Çayın sürətini tapanda axın və axına qarşı sürəti çıxıb 2-yə bölməliyik. Əgər, yəni burada artıq rahat tapa bilərik, 22-dən 14 çıxıb 2-yə böləcəksiniz. 8-i 2-yə böləndə 4 edir. Cavab C. Əgər burada katerin sürətini soruşsaydı, V sürət deməkdir, onda biz axınla axına qarşını çıxıb yox, toplayıb 2-yə bölərik. Məsələn, burada kater istəsəydi, onda 22-dən 14-ü toplayıb 2-yə bölərdiniz. Elə bir 36-nı 2-yə böləndə 18 olardı. Çay istədiyi üçün çıxıb 2-yə böldük. 21-ci sual. Ədəd şəkil münasibətləridir. 14-dən 25 alınır. Burada necə gedib? 25-dir, bu 49-dur, bu 1-dir, kvadratlardır bunlar, 16-dır. 14-ün rəqəmlər cəmi 5, buradan gedir söhbət, 5-in kvadratı 25. Sonra baxın, 13-ün rəqəmlər cəmi 4, 4-ün kvadratı 4-ü 2 dəfə sözünə vuranda 16. Sonra 10-un rəqəmlər cəmi 1, 1-in kvadratı 1. Deməli, cavab belə olacaq onda. Hansı ədədin variantdan baxacaq? Rəqəmləri cəmi 7 edir, onu götürəcəyik. 2-lə 5-in cəmi 7 edir. 7-nin kvadratı 49. Deməli, cavab 25 olacaq. 22-ci sual. Qab su ilə tam dolu olduqda 15 kg olur. Yarısı dolu olanda 9 kg olur. Boş qabın neçə kilogramdır? Deməli, baxın, elə bir qabı biz 2 hissəyə bölək. Bir dəqiqə. Aha. Bunun yarısı doludur. Bura su yazıram. Bunu necə tapırıq? 15-dən çıxırıq 9-u, 6 edir. Ondan sonra, bax, yarı dolu olanda 6 kilogramdırsa, bura 6-6 yazırıq. Qab nə qədər su tutar, onu tapırıq. Yəni, 6-nı 2-yə vurursunuz, qab 12 kilogram su tutur. Biz tapırıq ki, qabın tutumu 12 kilogramdır. O zaman oradan boş qabı tapmaq olar. Yəni, yarı dolu olanda 6 olur. Bura 6 su tutsa, bura da 6 su tutmalıdır. Deməli, qab 12 kilogram su tutur. 12 kilogram su tutursa, ikisi birlikdə boş qabdan birlikdə, yəni boş qab, bax bunu susuz nəzərdə tutur, tam dolu qabdan suyu çıxarıq, 15-dən 12 çıxanda cavab 3 olar, C variantı. Yəni 15-dən 9 çıxdıq, 6, 2-yə vurduq. Məsələn, 3-də 1-i dolu desəkdi, eyni məsələdə, 15-dən 9 çıxanda 6, sonra 6-nı 3-ə vurardınız. Su olardı 18 məsələ üçün. Burada yarısı dediyi üçün 2-yə vuruq da, yarısı 2 hissə deməkdir. 23-cü sual, 2 ədədin fərqi 3, cəmi 23-dür, böyük ədəd tapın. Burada da rahat bir düstur var. Əgər cəmlə fərqi verirsə, böyük ədəd tapanda bu cəmlə fərqi toplayıb 2-yə bölürsünüz. Kiçik ədədi tapanda isə hər ikisini yazıram. Bu, bayaqca elə kateri oxşadı. Kateri soruşanda toplayıb 2-yə bölürdüm, çayı soruşanda çıxıb 2-yə. İndi burada da kater elə bir böyük ədəd rolunu oynayır da, çayın da sürəti az olaraq, kiçik ədədi tapanda çıxıb 2-yə bölürsün. Böyük ədəd istədiyi üçün bunları toplayıb 2-yə bölməliyik. 23-dən 3-ü toplayıb 2-yə bölürük. 26-nın yarısı 13 edir. D variantı. Əgər kiçiyi soruşsaydı, çıxıb 2-yə bölərdik. 24-cü sual. Bunu indi 6-6-a yazaq. Bax, bu sualı. Abimə də məntiqdir. 154 edir. Baxın, burada A ilə B-nin cəmi 4 deyil. 6-6-a yazanda 4 olur. Burada yadda verib 5 olubsa, deməli bunların cəmi 14 imiş. Yadda verib 5 olub da və yaxud da, bax, belə də yadda saxlaya bilərsiniz, birinci ədəddən sonuncu ədədi birləşdirirsən. Məsələn, bunları toplasaydıq, tutaq ki, indi 2 rəqəmli ədəddən, məsələn də 2-dən başqa ədəd olmaz. Tutaq ki, məsələn, toplasaydınız 3 dənə 2 rəqəmli ədəd, belə bir ədəd alsaydınız, burada 2 yadda verəcəkdi, elə bil cəm 24 olacaqdı. Burada ikisinin cəmi 14 olar. Yəni, belə də yadda saxlaya bilərsiniz. Birinci rəqəmlə sonuncu rəqəm birləşdirir. Və yaxud da ki, 4-dən 5 olubsa, deməli, bir yadda verib də 14 imiş cəmləri. 25-ci sual. Ədədinin milyonluqlar sinifində neçə onluq var? Siniflər 300 ayrılır. Əvvəlcə ayıraq, 4-5-6 təklik sinifidir. 6-0-3 minlik sinifidir. 3-4-5 milyonluq sinifidir. Və 1 ilə 2-yə isə milyardlıq sinifi qalır. Deməli, milyonluq istəyirsə, bu 3-ünü istəyir. Bunlar da bizə deyir ki, elə bil, neçə dənə onluq var. Elə bil, 345 ədədini götürürük biz. Onluq da istəyəndə biz sağdan, onda bir dənə sıfır var axı, sağdan bir rəqəm silir. Elə bil, 345-i ona bölürsən, 34,5 olur da. Deməli, 34 dənə onluğu var. Cavab B variantı olacaq. 26-cı sual. Rüstəm eyni qiymətə 3 qırmızı və 5 yaşlı top alır.
O bütün toplara 40 manat pul verir. Yaşıl toplara ayaqda nə qədər pul verir? Gəlin baxaq. Baxın, bu olsun bizim qırmızı toplarımız 1. Hamısı eyni qiymətdədir. 2, bu 3. Bu da olsun yaşıl toplarımız 5 dənə. 1, 2, 3, 4, 5. Ümumi nə qədər top görürük biz? Biz ümumi gördüyümüz top 8 dənədir. Deməli, bu 8 dənə topa Rüstəm nə qədər pul verib? 40 manat. Onda belə çıxır ki, bir topun qiyməti 40-ı 8-ə böləndə 5 manat olar. Bir topumuz 5 manatdır. İndi yaşıl toplar istəyirsə, bizim 5 dənə yaşıl topumuz var da, biri 5 manatdan olanda 5-i 5-ə vurarıq, 25 manat olar. Əgər qırmızı toplar soruşsaydı, 5-i 3-ə vurardıq. Deməli, cavab D variantı olacaq. Növbəti, 27-ci sual. Yenə də məntiqə aid olan bir sualdır. Aha, indi burada görək necə həll gedir. Burada çarpaz hasilləri bir-birinə bərabərdir. Baxın, 6-nı 3-ə vuranda 18 eləyir, 2-ni 9-a vuranda 18 eləyir. 4-ü 15-ə vuranda 60 eləyir, 12-ni 5-ə vuranda 60 eləyir. İndi burada da 18-i 3-ə vuranda 54 eləyir, 9-u nəyə vuranda 54 olar? 6-ya. Deməli, sual işarəsinin yerində 6 durar. 28. O nədir ki, onda nə qədər çox götürsən? Deməli, bir o qədər böyüyər. Bu, onda, o nədir ki, onda nə qədər çox götürsən, bir o qədər böyüyər. Bu sualın cavabı xəndəkdir. Yəni, götürdükcə böyüyür də. Yəni, xəndək qazırsan, qazdıqca çoxalır. Ondan nə qədər çox götürsən, xəndəkdə nə qədər çox götürsən, bir o qədər böyüyər. Deməli, cavab burada olacaq. 28-ci sualda. Deməli, burada olacaq düzgün cavab D variantı. 29. 4 meymun 2 günə 12 banan yeyir, 6 meymun 2 günə neçə banan yeyir. Burada birinci işçinin adı yazılır, yəni işi görən meymundur. İkinci görülən işin adı yazılır, yəni bananı. Zamanı həmişə axırda yazırıq günü. Aşağıdan da meymunun altından 6 yazırıq, 6 meymun verib. Banan, bilmirik də neçə banan. Bananın aşağısından X yazırıq, yenə zamanı axıra yazırıq 2 günü. Bundan sonra ziqzaqvari vururuq. Bax, bunun rahat vurmaq yolu ziqzaqvaridir. 4-ü vururuq x-a və 2-yə, dediyim kimi. 6-nı vururuq, oxlarla göstərdim, 12-yə və 2-yə. Baxın, bir də göstərəm, 4-ü vurduq x-a və 2-yə. O birini də bu başqa rənglə göstərəm, 6-nı vurduq 12-yə və 2-yə. Nəticədə belə bir ifadə qiymət alırıq, 8x bərabərdir. 144. 144 də 8-ə böləndə 18 olacaq cavab. Beləliklə, 29-da düzgün cavab, D variantı olacaq. Sonra baxırıq 30-cu suala. 30-cu sualda isə bu da qeyri-aşkar operatorlara aid olan bir sualdır. 3-lə 1-dən 10 alınıb. Birinci, burada kvadratlar cəmidir. 3-ün kvadratı üstə gələk 1-in kvadratı 10 verir. 4-ün kvadratı üstə gələk 2-nin kvadratı 20 verir. 5-in kvadratı 25. 5 2 dəfə öz-özünə vuranda, 3 2 dəfə öz-özünə vuranda 9 toplayanda 34 eləyir. 6-nın kvadratı 36, 4-ün kvadratı 16, toplayanda 52 eləyir. Deməli, cavab B-dir. 31. Saatda 80 km gedən bir maşın 15 dəqiqə nə qədər yol gedər? Neçə kilometr yol gedər? İndi saatda sözü 1 saat deməkdir. Biz də 1 saatin, yəni 60 dəqiqənin qarşısına yazacaq 80 km, 15 dəqiqənin qarşısına yazacaq X. Bax, bunu tənasübdən də yazmaq olar. Həm də baxın, 60-dan 15 necə ala bilər? 15-dən 60 necə ala? 60-dan 15 daha necə ala? 60-ı 15 4-ə böləndə 15 çıxır. Onda 80-i 4-ə bölərik, cavab 20 olar. Yəni 15 60-a nisbətən 4 dəfə azdırsa, deməli bu 4 dəfə az yol gedər də 80-i 4-ə bölərsiz, cavab 20 olar. Belə tapa bilərsiz qısa yolla və yaxud da tənasüblə çarpaz vurarıq. 60-ı x-a, 15-i 80-ə vurarıq. 60x 1200-ə bərabər olar. 15-80-ə vuranda x 20 olar. Cavab deməli C-dir. 32. Qardaş deməli 2 saata 40 kg alma dərəndə bacı 3 saata 50 kg alma dərər. Onlar birlikdə 6 saata neçə kg alma dərər? Əvvəlcə gəlin qardaşı tapaq. Qardaş görək ki 1 saata nə qədər alma dərər? 40-ı bölərik 2-yə, qardaş 1 saata 20 kg alma dərər. Onda qardaş 6 saata nə qədər alma dərər? 20-ni 6-ya vuraraq 120 kilogram alma olar. Qardaşı tapdıq, qaldı bacı. Bacı da, baxın, fikir verin, 53-ə tam bölünmür. Ona görə bacını belə yazaq. 50-ni bölək 3-ə,
Aldığımız cavabı 6-ya vurmalı. Çünki o 6 saat deyir də. Buradan da 3-dən 6 ixtisar gedir. Elə bir qalır 100 kilogram. Demək, bacı olur 100 kilogram, qardaş 120 kilogram, ikisi birlikdə 220 kilogram olar. Baxırıq 33-cü sualı. Deyir ki, fərqli olanı tapın. Aha, demək, burada necə tapacaq biz? Baxaq görək. Buradakı hər bir fiqur müstəvi fiqurudur. Üç bucaqdır bu, düzdürmü? Bu üç bucaq, bu rompdur, bu isə kvadratdır. Bu isə, deməli, bunlardan fərqli müstəvi fiquru deyil. Deməli, düzgün cavab burada D variantı olacaq. 34. 34-cü sual ardıcılıqla bağlı olan bir sualdır. Yenə burada, deməli, belə gedir ədədlər arasında əlaqə. Bax, yazıram, 1, 2, 4, 7, 11. 1-in üstünə 1 gələndə 2, 2-in üstünə 2 gələndə 4, 4-ün üzərinə 3, 7, 7-in üzərinə 4, 11. Deməli, növbəti 5 gəlməliyik. Artıq 11-in üzərinə 5 gələndə cavab 16, A variantı olacaq. Və gəldik sonuncu sualla. 6 vaqondan ibarət bir qatar 72 km saat sürətlə gedir. Qatarın axırıncı vaqonu, deməli, hansı sürətlə gedər? Bu, bizi sadəcə çaşdırıcı sualdır. Burada, deməli, 6 dənə vaqondur. 72 km saat sürətlə gedirsə, axırıncı vaqon deyil sürətdən gedir. Də, ümumi 72 gedirsə, hər bir vaqon 72 ilə gedir. Yəni, burada heç bir hesablamağa ehtiyac yoxdur, məntiqdir. Yəni, ümumi qatar 72 ilə gedirsə, onda onun hər bir vaqonu 72 ilə gedir. Təsəvvür, avtobusda oturmuşsan, avtobusun qabaqda, avtobus 50 ilə gedirsə, qabaqda oturan da 50 ilə gedir, arxada da fərqi yoxdur ki, yəni avtobus, ümumi avtobus baxımından gedir. Yəni, qatarda da qatar istər birinci, istər ikinci, istər üçüncü, hamısı eyni sürətlə gedirsə, burada yəni hesablamağa ehtiyac yoxdur, cavab D olacaq. Gəldik videonun sonuna. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm. Sizlərin dəstəyini görmək xoş olar. Və bir daha bildirirəm ki, onlayn dərslərə qoşulmaq üçün 073-367-3222 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.